Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Yanvarın 11-də Bakı və Sumqayıt şəhərləri, eləcə də Abşeron rayonu üzrə pensiyaların ödənişinin həyata keçirilməsi nəzərdə tutulub. Bu barədə Sfera Azad Dövlət Sosial Müdafiə Fondundan məlumat verilib. Bildirilib ki, güzəşli şərtlərlə pensiya hüququna malik şəxslərin pensiyaları qrafik üzrə bu ay ödəniləcək. Qeyd edək ki, ölkəmizdə növbəti sosial islahat paketinin tərkib hissəsi kimi Prezident İlham Əliyevin təsdiq etdiyi yeni qanunla minimum aylıq əmək pensiyasının məbləği 2022-ci ilin əvvəlindən 20% artımla 200 manatdan 240 manata çatdırılıb. Minimum pensiyanın artırılması 65 min pensiyacını əhatə edir. Onlardan 44 min şəxsin pensiyaları artırılaraq 240 manata çatdırılıb.